Ay, bunu dəyişdirmək istəyirəm. Kişim bəyənmədi, nəsə başlayacağım. Amma qəşəng paltardır, elə deyil. Əlbəttə ki, yaxşıdır. Heç olmasa başqa rəngini verin. Yaşıl rəngi var bunun. Olar. Gözü buna bax. Gör nə qəşəng paltardır. Hə? Mən geyinim onu. Mən proba edeyim. Bu dar olar sənə. Yaxşı açılan materialdır ki. Mən 45 kiloyam, hə? Gətirdiyim bu paltar isə yaz palatqası boydadır. Apa bunu öz naran giyinər. Bu narıya böyük olur. Hə? Yəni, böyüdür də, qızın adı Narada. Aparım, verim, asın olar. 4 ildə bilmədim də mən hansı ölçüdə paltar giyinirəm. Bu 4 ildə mən sənin bütün bədən ölçülərdə əzbər bilirəm. Bax, onda da görür, mənim boyum nə qədərdir. Boyun bu boydadır. Sinə, bax, belə yadıma salmağa çalışıram da. İstəyərsən, gözəm mənim bütün bədən ölçülərini belə əzbər bilirsən. Heç bilirsən, mən hansı razmərdə köynəyə giyinirəm? XL giyinirsən. Ayaqqabı razmərin 43-dür. Cins beldə 32, paça boyun 34. O biri ölçüləri bilə deyim, yaşa. Yaş lan, gör. Çandayıq.